Gələk baharı dirildən çiçəklərin şeiri. Gələk baharı dirildən çiçəklərin şeiri. Uşaq təkəllərin açmış ləçəklərin şeiri. Səma vərəqlərin islatdı yamə nədrikni. Çüzüldü torpağa yorğun bəbəklərin şeiri. Səfərbər olsa dualar zühur cəngində. Qanımla nəzmə çəkilsin fələklərin şeiri. Dəhan, cəhanı nihan eşqə qərd edib sənsiz. Nəfəs gediş gəlişiymiş küləklərin şeiri. Səfər boyunca sətirlərdən oldu azuqan. Səfər boyunca sətirlərdən oldu azuqan. Təbərrük əhlinə paylandı təklərin şeiri. Əbavun ilməsi misralar olsa ya seyyid. Əbavun ilməsi misralar olsa ya seyyid. Səmaya toz kimi çırpar ətəklərin şeiri. Bədavhətən sənə ey nur keçdi könlümdən. Ümidlə qafiyələnmiş diləklərin şeiri. İlahi məqtədə yazmış imam zamanın adın. Ədavlətin əlin öpsün mələklərin şeiri. Şeir şəhadəti lütfet bu əbdi xəllaqa. Fərəzlə bahəm oxunsun ürəklərin şeiri. Fərəzlə bahəm oxunsun ürəklərin şeiri.